Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. İndilərdə verilən məlumata görə Qəzza bu dəqiqələrdə bombardman edilir görüntüləri təqdim edirik. İsrail tərəfindən Qəzza sektorunun atəşə tutulması nəticəsində azı 139 nəfər, o cümlədən həddi büluğa çatmamış 39 şəxs həlak olub. Mindən çox insan xəsarət alıb. 139 insan həlak olub. Onların arasında həddi büluğa çatmamış 39 nəfər və 22 qadın var. 100-dən çox insan müxtəlif dərəcəli xəsarətlər alıblar, Radiostansiya Nazirliyi istinadən bildirib.